Uşaq ikinci quru fəlizdir. Günələr mən içində gələrlə sonra nəyəsə yoldaşım zəng elədi ki, uşağın telefonuna zəng çatmır. Mən də zəng elədim, yenə çatmadı. Sonra gəldim işdən evə, dedim ev uşağı, dedilər ki, uşaqlarla gəzməyə gedib. Kompüterini də götürüb. Ondan sonra gəldim evə, saat çörək az gedim, oturmuşdum, bir də gördüm ki, qapı döyüldü. Baxdım, yarda 8 nəfər adam polis şəxsiyyəsi, polis vərəqəsini göstərdi. Dedim, xeyr ola, dedim, evdə axtarış aparacaq. Dedim, ama nəyə görə? Dedilər ki, bəs uşağın qorad dildə, köpədədədir. Mən şok vəziyyətinə düşdüm. Niyə bu birdən birə gedə bilər? Örgəndim, dedi ki, bəs cibinə saxta pul çıxıb, ona görə basırlar, evdə axtarış aparacaq. Mən də dedim ki, sanksiya göstərim, sonra axtarış aparım. Nəyəsə, bunlar sanksiya göstərmədilər. Sonra dedilər ki, axtarqalı başqa bir problem deyil, ancaq biz evdə axtarış aparmalıyıq. Nəyəsə, mən icazə verdim. 8 nəfər adam idi, icazə verdim, evimdə axtarış apardılar. Yoxladılar hər şeyləri, heç bir şey tapmadılar. Yəni ki, başqa cinayət əlaqəli bir şey tapmadılar. Sonra mən özüm gəldim bura, Qoraz dilə. Gəldim, həmin o axtarış aparanı tapdım. O da ərzə ilə gəldi mənim üstümə ki, ərzəni də oxu, qol çək. Bir də qardaşım oğlu Raz da burada idi hamısı. Onlar da oxudular, gördülər, yazdılar, axırda yazdılar ki, mənzildə axtarış zamanı cinayətə qarşı heç bir qaz olmuyordu. Yəni ki, cinayət xarakterli bir şey tapılmadı. Onunla da mən oturdum, gözlədim, dedilər, görüş verəcək, görüş vermədilər. Axı saat 1-də mən çıxdım, getdim. Səhər tezdən də gəldim bura. Dedilər ki, gözlə saat 10-da müstəntiq təyin olunacaq, nə bilim nə, gələcək. Predaçı qəbul elədilər ki, saat 10-dan sonra. Verdim predaçanı, sonra müstəntiq dedilər ki, səhər olacaq. Səhər olacaq, gözlədim, sonra mən əlaqə saxlam, dedilər ki, müstəntiq təyin olun. Ona görə mən gəldim bura. Təzdən gəldim bura, girdim müstəntiq yanı, o da dedi ki, bəs uşağı gözüb apardılar, şüvələnir, içindən narkodi maddə çıxıb. Deyirlər ki, Daşqın Məlikov asma xəstəsidir. Bəli, asma bronxitdi, ikinci qrup. Əlildir. Rəsmi olaraq ikinci qrup əlildir. Rəsmi də sənədləri də var, hamısı əlildir. Yəni, heç onun narkotikdən istifadə eləmək mümkündür? Yox, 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 qeyri-mümkündür. Sigarət də çəkmir? Yox, sigarət də çəkmir, qeyri-mümkündür. O evdən qırağa heç hərdən elə uşaqlarla çıxır gəzməyə də da. Hərdən, evdən də axşam oturur kompüterin qabağında, səhər də çıxır, məsələn, gedir, yatır. Bir də saat 5-də rastda ayanır. Yenə də bir az çörək az geri çay içir, yenə oturur kompüterin qabağında. Yəni, elə bir şey yoxdur. Sizcə indi bunun həbsi nəyə bağlıdır? Yəni, deyirsiniz ki, mümkün deyil. Bunun həbsi, ancaq mənə deyirlər ki, ya saxta pul var cibində, 100 manat. Yox, yəni saxta puldan dediniz ki, alınmadı, ona görə narkotik çıxartdı. Hə, indi də dedi ki, narkotik var, amma dünən saxta pul deyil. Onun Facebookda, sosial şəbəkələrdə siyasi fəaliyyətlə məşğul olduğuna xəbəriniz var? Yox, yox, xəbərim yoxdur, dəqiq xəbərim yoxdur. Yəni, bilmirəm, mən səhər gedirəm, axşam gəlirəm, onu da biləm kompüterlə bu əlaqədir. Yəni, o həmin saxta pulda 3 il bundan qabaq mənim oğlumun toyunda saxta pul salmışdılar. Mən də birinə borc deyildim, yəni mal götürmüşdüm. Pulu aparıb verəndə qaytardı, gətirdi pulu üstümə ki, bəs bu pullar saxtadır.